Bundan əvvəlki mövzumuzda biz peyvəndin olunması mövzusuna toxunmuşduq. Sağlam uşağın peyvənd olunması daha düzgündür. Uşaq peyvənd olunarsa, bütün xəstəliklərdən, əksər infeksion xəstəliklərdən qorunmuş olacaq. Bunların içində ən böyük bizə fəsad verə bilən xəstəlik difteriya peyvəndidir. Uşaq difteriya peyvəndi olunmazsa, o hər hansı bir anginoz proses keçirdərsə və yaxud da boğazda ağrı olarsa, bizim birinci diqqətimizi cəlb edir uşağın peyvənd alması. Peyvənd alıbsa, biz bilirik ki, uşaqda difteriya xəstəliyinin olması daha çox sıfıra yaxındır. Difteriya olunarsa, difteriya peyvəndi olunmazsa, onda yaranan fəsadlar. Əgər uşağın boğazında ərp yaranırsa, çox narahat oluruq. Bu ərpin nə cür qopmasına diqqət edirik. Difteriyada boğazda olan ərp qopmur. Qoparkən yerində kəskin qanamalar olur və bundan sonraki proseslər daha irəliyə gedir. Amma uşaq adicə angino olarsa və yaxud da ki, anginoz ağrıları olarsa, bu qorxulu bir şey hesab olunmur. Demək olar ki, 3-5 gün müalicəyə tabi olur. Onun üçün də uşağın boğazı ağrıdır və ya uşağın boğazında bir ərp var. Biz ona diqqət etmədən, aptekdən öz başımıza dərman alıb vuracaqsa, onun sonraki fəsadlarına cavab verəcək kim olacaq? Yəqin ki, valideyn.